Növbəti funksiyamız rept, yəni verilən mətni və ya simvolu müəyyən sayda təkrarlamaq üçün istifadə olunur. Funksiya 2 arqumentdən ibarətdir. Mətn və hansı say onu qeyd edir. Misal üçün, deyək ki, biz Excel sözünü 5 dəfə təkrarlamaq üçün ilə yazırıq. Enter. Gördüyünüz kimi Excel 5 dəfə təkrar formasında qeyd olunub. Exceldən sonra boşluq qoysaq, bu formada yazıla bilər və yaxud da boşluqdan silib, defisi ilə qoysaq, bu formada qeyd olunmuş etmək mümkündür. Başqa bir variantda biz burada dırnaq arasında mətn yox, hansı bir xananı da seçə bilərik. Deyək ki, xananı seçdiyimiz halda bu formada qeyd edir. Biz burada ampersand vasitəsilə boşluq əlavə edə bilərik. Hansı mətni təkrarlayacaqsa ona. Gördüyünüz kimi, rept sözündə 5 dəfə təkrarlanmış formada qeyd etdim. Boşluğu silək, defisi və bu formada qeyd etmiş oldum. Növbəti funksiyamız lower, yəni funksiyanın mətndəki bütün hərfləri kiçik hərflərə çevirmək üçün istifadə olunur. Məlumatların standartlaşdırılması və eyni formatda göstərilmək üçün istifadə etmək olar. Deyək ki, biz burada gördüyünüz mətn normal qaydada yazılmışdır. İlk hərfi böyüklə, qalan bütün hərfləri kiçik formasında yazılmışdır. Lakin biz istəyirik ki, burada bütün sözlər hamısı kiçik olsun. Bu zaman lower qeyd edirik və ya mətn də seçə bilərik, xananı da seçə bilərik. Toxunduğumuz halda gördüyünüz kimi ilk sözün ilk hərfi də kiçik hərflə yazılmış oldu. Növbəti funksiyamız upper, hansı ki, bu da lower'ın əksidir. Bütün məlumatları böyük hərflə yazmaq üçün istifadə olunur. Deyək ki, qeyd edirik, mətnimizi mövcud olduğu xananı qeyd etdikdən sonra enterə toxunduğumuz halda gördüyünüz kimi bu formada yazılmış mətn bu formaya çevrilmiş oldu. Növbəti funksiyamız proper. Proper funksiyası hər sözün ilk hərfini böyük, qalan hissəsini isə kiçik hərflərlə yazır. Məsəl üçün, burada gördüyünüz kimi bizim ilk sözümüzün ilk hərfi böyük yazılıb, qalan hər bir şey, bütün hərflər kiçik formada yazılır. Biz bu zaman properdən istifadə edən zaman etdik və xanamızı seçdik, məlumatımızın olduğu xana. Və enterə toxunduğumuz halda gördüyünüz kimi cümlə daxilində bütün sözlərin ilk hərfi böyük hərflə yazılmış oldu.